Türkiyədə bu gün 295 hərbiçi saxlanılıb. FETÖ terror təşkilatı ilə mübarizə çərçivəsində İstanbulda istefada olan 295 hərbiçi bu gün Türkiyədə saxlanılıb. Qalan News xəbər verir ki, saxlanılanların adları açıqlanmır. Qeyd edək ki, son 7 ayda FETÖ terror təşkilatı ilə mübarizə çərçivəsində Türkiyə hərbi qüvvələri sırasından 1076 hərbiçi azad olunub. Xatırladaq ki, Fətullah Gülen və onun terror hərəkatının tərəfdarları 2016-cı ilin iyulun 16-sında Türkiyədə hərbi çevrilişə cəhd göstərmişdilər.